Yarışmamızı bugün Cənub bölgəmizin Sünkar diyarı Lənkəranın gəncləri davam etdirir. Hobbilərim çox genişləyən sayılası qədər deyil. Ən əsas futbol oynamağı və futbol azərkeşli etməyi sevirəm. Baxdım və azərkeşli etdim klub Arsenaldır. Lənkəran şəhərində anadan olmuşam. 2007-ci ildə Lənkəran şəhər 10 saniyə tam orta məktəbin ilk sinifinə daxil olmuşam. Hazırda mən məktəbin 11-ci sinif şagirdiyəm. Boş vaxtlarımda çox futbol izləməyi və kompüter proqramları ilə maraqlanmağa başladım. Maraqlarım futbola baxmaq, ən çox isə kitab oxumaqdır, bədii kitablar. Hansı janrlar müəllifdən? Ən çox dedektiv janr, Agatha Christie, Erkan Vaxtı. Boş vaxtlarımda əsasən kiçik sujetli senaryolar və şeirlər yazmaq. Elə, çox maraqlı. Hamımızın məqsədi birdir, Azərbaycanı tanıyaq. Və tanıdaq. Başqa cür ola da bilməz. Çünki biz Azərbaycanlıyıq.